Ermənistanın Gəncə şəhərinə raket zərbələri nəticəsində yaşayış evləri dağılmış sakinlərin bir hissəsi Novruz bayramı günlərində yeni mənzillərlə təmin edilib. Azərbaycan Prezidentinin sərəncamı ilə yaradılmış Dövlət Komissiyası tərəfindən ilkin mərhələdə raket zərbələri nəticəsində dağıntıya məruz qalmış çox mənzilli yaşayış binalarında yaşayan 89 ailə müəyyən edilib. Həmin binalarda yaşayan 66 ailə Mənzil İnşaat Dövlət Agentliyi tərəfindən inşa edilən Gəncə şəhəri Azərbaycan Bayrağı küçəsi 272 ünvanında yerləşən yeni yaşayış kompleksində tam təmirli mənzillərlə təmin edilib. Mənzillər püşkyatma yolu ilə bölüşdürülüb. Püşkyatma nəticəsində 66 ailəyə aid 92 mənzilin yeni ünvanı müəyyən edilib və müvafiq sənədləşmə işlərinin aparılmasına başlanılıb. Novruz bayramı günlərində isə 60 mənzilə dair müvafiq sənədlər və mənzillərin açarları sahiblərinə təqdim edilib. Bizim köhnə ev biraz xırda nəzərdə tutulurdu. İndi burada hesab olsun, müasir evlər. Yəni 65 kvadrat idi, artıqlaması ilə 76 kvadrat bizə mənzil verdilər. Çox gözəl, geniş, rahat. Təmirli, bəyəndik, ürəyimizdədir. Əvvəlki ilə bir xırda 4 otaqlı idi, bu indi 3 otaqlıdır, genişdir, işıqlıdır, təmirlidir, mənzərəsi də gözəldir. Allah razı olsun, Prezidentimiz İlham Əliyev və onun xanımı Mehriban xanımdan 4 otaqlı bizə ev verilibdir. Çox sevinirik, əvvəlki evimizə baxanda bu evlər də yaxşıdır, müasir remontlu, yəni müasir bir evdir. Çox sağ olsun. Müasir tələblər uyğun binalar dikilib. Geniş, yaraşılı, hər bir şey qaydasında, bütün kommunikasiyalar yerində, su təsisatı, işi təsisatı hamısı təmin olunub. Mən özüm mənzillərə baxmışam, içində olmuşam, baxmışam. Hamısı bu müasir işıqlı, normal mənzillərdir. Özüm adından, qonşularımız adından, ailəmiz adından ölkə rəhbərlərinə təşəkkürümüzü bildirin. Bu 5 ayda biz hiss elədik ki, tək deyilik. Baxmayaraq ki, çox şeyimizi itirdik. Adamlar, insanlar, əşyaları itirdilər, evləri itirdilər. Amma maddi yardımına göstərildi, diqqət oldu, rəhbəri tərəfinə həmişə biz nəzarət altında olduq. Biz həmişə hiss edirdik ki, arxamızda güclü bir dövlət durur. Əhalinin evlə təminatı ilə yanaşı məişət əşyaları üçün də xüsusi vəsait ayrılıb. Artıq 6-12 min manat civarında ödənişlər vətən müharibəsindən zərər görən şəxslərin bank hesablarına köçürülüb. Qeyd edək ki, Gəncə şəhərində törədilən cinayətin ardından erməni təcavüzü nəticəsində vətəndaşlara dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması ilə bağlı tədbirlər haqqında Prezidentin sərəncamı ilə Dövlət Komissiyası yaradılıb. 9 mindən çox ev ki, bu evlərə ziyan dəyib, əlbəttə bu evlərin bərpası bizim əsas vəzifələrimizdən biri olmalıdır. İndi işlər başlanıb, indi siz də qeyd etdiyiniz itirilmiş əmlakın bərpası, vətəndaşlara vəsaitin verilməsi, bütün bunları həll eləmişik və əlbəttə ki, evlərin tikintisində və bərpasında biz fəal iştirak edirik və çalışmalıyıq ki, qısa müddət ərzində bu məsələ də öz həllini tapsın. Xatırladaq ki, Vətən müharibəsi dövründə Ermənistan silahlı qüvvələri münaqişə zonasından və cəbhə xəttindən uzaqda yerləşən Gəncə şəhərini 5 dəfə müxtəlif növ silahlarla, artilleriya və ballistik raketlərlə atəşə tutub. Nəticədə 4, 11 və 17 oktyabr tarixlərində Gəncə şəhərinə atılmış raket zərbələri nəticəsində 6-sı uşaq və yeniyetmə olmaqla ümumilikdə 26 nəfər həlak olub. 29-u uşaq olmaqla ümumilikdə 130-a yaxın insan müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu hadisələr zamanı 3 ailənin üzvü olan 4 uşaq hər iki valideynini itirib. Erməni hücumu nəticəsində 50-dən çox fərdi yaşayış evi və 7 çox mənzilli bina tamamilə dağılıb, 200-dən çox evə ciddi ziyan dəyib, 50 ədək avtomobil sıradan çıxıb. Bundan başqa bir məktəbə qədər təhsil müəssisəsi tamamilə dağılıb, 5 məktəbə qədər 10-a yaxın orta təhsil müəssisəsinə ciddi ziyan dəyib. Eyni zamanda qeyri-yaşayış sahələri, iri ticarət mərkəzləri, İmamzadə dini kompleksi, Aleksandr Nevski Rus Pravoslav kilsəsi də erməni hücumuna məruz qalıb.